Ermənistanın demokratikləşməsi ermənilər və oranın didərgin salınmış vətəndaşları olan Qərb Azərbaycanlara faydalı olacaq. Çünki demokratiyanın əsaslarından biri qanunun aliliyin təmin olunmasıdır. Bu reallaşarsa, onda Qərb Azərbaycanlar da Ermənistan vətəndaşı olduqlarını təsdiqlədə biləcəklər. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanla bağlı ara sıra bəzi obyektiv açıqlamalar verir. 2019-cu il oktyabrında Tehranda Ararat idman kompleksində Qarabağ Ermənistandır, nöqtə deyən baş nazir bir il sonra, yəni 2020-ci ilin oktyabrında torpağın əsl sahiblərindən aldığı zərbədən sanki ayıldı. 44 günlük müharibədə ona, havadarlarına və bir sıra xəyalpərəst ermənilərə Qarabağın əsl sahibinin kim olduğunu göstərdi. Dəmir yumruq, əks həmlə əməliyyatı Prezident İlham Əliyevin Qarabağ Azərbaycandır, nida deyimini reallaşdırdı. Müharibədən sonra Nikol Paşinyan bütün beynəlxalq və yerli tədbirlərdə Qarabağ Azərbaycanın ərazisidir deyir. Bugün və dünən beynəlxalq ictimaiyyət Qarabağı Azərbaycanın bir hissəsi olaraq qəbul edir. O, keçirdiyi mətbuat konferanslarının birində Ermənistanın təhlükəsizliyi sayəsində ciddi problemlərin olduğunu vurğulayaraq, regionda sülhün reallaşmasının vacibliyini deyib. Ermənistanın təhlükəsizliyi ordudan, hərbçilərdən, ölkəyə dəvət etdiyi Avropa Monitoring Missiyasından yaxud Rusiyanın gümrüdə yerləşən 102 saylı hərbi bazasından deyil, Azərbaycanla münasibətlərin normallaşmasından və Qərbi Azərbaycanların öz yurtlarına qayıdışından asılıdır. Bu həm də ermənilərə, erməniliyə və Ermənistana daha fərqli, yeni və mütərəqqi bir imic qazandırar. Azərbaycanla münasibətləri normallaşdırmaq həm də bu ölkənin demokratik dəyərlər sadiqliyinin göstəricisi olar. Paşinyan İrəvanda keçirilən demokratiya uğrunda Ermənistan forumundakı çıxış zamanı bildirib ki, Qarabağ haqqında həqiqətləri demokratik şərait yarandıqdan sonra öyrəniblər. Ermənistan Qarabağı himnaxıntı xarabəri üçün deməsin. Sallır Cəbun Temayev in Biz Qarabağ məsələsi ilə bağlı həqiqəti bilmirdik. Ölkədə demokratiya olmadığından Qarabağ məsələsi ilə bağlı həqiqəti çox az adam bilir. Ermənistanda demokratiyanın olmaması və ya ona olan münasibət bizim hamımızın Qarabağ məsələsində həqiqəti bilməməyimizə xidmət etdi. Bu çox vacibdir. Siyasi müzakirəyə başlamaq istəmirəm, amma bir model var. Qarabağ məsələsinin ekspertlər səviyyəsində yalnız bir neçə nəfərin məlumatlı olması buna əyani sübutdur. Bu, onun üzləşməli olduğu ən böyük problemdir. Bu səbəbdən biz indi demokratiya şəraitində Qarabağ məsələsi ilə bağlı yeni məlumatlar öyrənirik. Məlum bəyanatların yeni mənaları, kontekstləri və təfərrüatları üzə çıxır. Bu, onu göstərir ki, ermənilərə uzun illər anti-Azərbaycan və anti-Türkiyə təbliğatı mərkəzləşdirilmiş şəkildə zorla təbliğ olunub. Başqa sözlə, Paşinyanın Tehranda Qarabağ Ermənistandır açıqlaması kimi. Əvvəllər belələri elə bilirdi ki, Şuşa da Şuşidir. Nikol Paşinyan ermənilərə onu da izah etdi ki, Şuşa Azərbaycan şəhəridir. Ermənistanda demokratiyanın olmaması 1999-cu ilin oktyabrın 27-sində parlamentdəki terrorla nəticələndi. O vaxt ki, prezident Robert Koçaryan parlamentdəki müxalifəti və hökumət üzvlərini terror hücumu ilə məhv etdi. Belə bir despot və avtoritar şəraitdə Qarabağın, o cümlədən Şuşanın Azərbaycana aid olduğunu demək çox təhlükəli idi. Çünki Koçaryanlar uydurduqları yalanın əsiri idi. Onlar bununla minlərlə ermənini də öz xülyalarının qurbanına çevirmişdilər. Demokratik şəraitdə söz, fikir azadlığı, qanun şahdan ucu olur. Bu səbəbdən Nikol Paşinyandan ucu olan qanun və dəmir yumruq ona Qarabağın kimə məxsus olduğunu anlattı. O da özünü demokrat saydığına bu həqiqəti dünyaya və ermənilərə deməkdən başqa yol görmədi. Paşinyan açıqlaması ilə çatdırmaq istəyir ki, ermənilər indiyə qədər despot cəmiyyətində yaşayıb. Bu həm də türkülərə, azərbaycanlılara nifrət dolu faşist ideologiyasının ermənə cəmiyyətinin düşüncəsinə yildirilməsi deməkdir. Bundansa ən böyük ziyanı ermənilər görür. Saxta erməni soyqırımı, dənizdən dənizə yalan ideya, hədəf və s. bunun nəticəsidir. Ermənistanda bu kimi məsələlərin əleyhinə düşünmək isə milli xəyanət və cinayət sayılırdı. Qərbi Azərbaycanların repatriasiyası Ermənistan vətəndaşlığının qəbulunu ölkə cəmiyyəti hələ qəbul etməkdə çətinlik çəkir. 35 il ərzində Ermənistanda mövcud olmuş ictimai, siyasi və mədəni atmosfer erməni cəmiyyətinin bunu qəbul etməsinə mane olur. Erməni cəmiyyəti hələ də zənn edir ki, indi Ermənistan adlanan dövlətin ərazisində ancaq ermənilər yaşayıb. Bu torpaq da onlara məxsusdur. Onlar Qərbi Azərbaycan ərazisindəki rayonların adlarını dəyişməklə ermənilərin bu torpaqların ona aid olmadığı kimi yaddaşını pozub, Basarkeçər, Göyçə, Zəngəzur və başqa türk adlarının yenidən səslənməsi onların yadına unutdurulmuş bir həqiqətlə salacaq.
Demokratik şəraitdə erməni cəmiyyəti bu reallığı qəbul edəcək. Demokratiya Ermənistanın, erməni cəmiyyətinin yadına Qərbi Azərbaycanları qonşularını salacaq. Onda Paşinyan ya da başqa biri Qərbi Azərbaycanlar Ermənistan vətəndaşıdır deyə etiraf edəcəklər. Demokratiya bunu da ermənilərə başa salacaq.